Moskvada azərbaycanlı yazıcı və şairə Ülviyə Axundovanın Çılpaq Həqiqət kitabının təqdimatı keçirildi. Heydər Əliyev Fondunun Moskva nümayəndəliyi, Xarici Ədəbiyyat Kitabxanası və Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Rudomino adına Xarici Ədəbiyyat Kitabxanasında baş tutan tədbirdə Rusiya-Azərbaycan mədəni əlaqələrinin inkişafından, nəşr olunan yeni ədəbi nümunələrin bu inkişafdakı rolundan bəhs olundu. Çılpaq Həqiqət kitabının müəllifi Ülviyə Axundova isə çıxış edərək yeni nəşrdə əks olunan mövzularla bağlı məlumat verdi. Сложно, наверное, дать какое-то однозначное определение. Kitabın mövzusu ilə bağlı bir mənalı tərif vermək çətindir. Məhəbbət, dostluq, sadiqlik, xəyanət, həddi buluğa çatma, həyat, bütün bu mövzular kitabda öz əksini tapıb. Bu kitab pandemiya dövrünün nəticəsidir. Məcburi şəkildə 2 il təcrid olunduq. Bu isə vaxt və imkan verdi ki, analizlər edək və bütün illərcə yığılan hadisələr bu kitabda birləşdi. Tədbirin sonunda Azərbaycanın və Rusiyanın əməkdar artisti Timur Bədəlbəyli, aktyor və rejissor Danila Arkov, şairə Anna Zeyzina müəllifin şeirlərini səsləndirdilər. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.